Alçın Uğurun təqdimatında. Aynur xanım gedək, amma bilmirəm hara gedirik də. Görə biz gedirik, ümumiyyətlə, mən bu çəkini atmaqdan ötürə heç vaxt, yəni, cərrahi əməliyyatlardan zaten istifadə etməyi sevmirəm. Ümumiyyətlə, sevirəm ki, yürüşüm. Səhərlər, axşam, gecə, saat 6-dan sonra, 7-8-in yarısı belə, bir də səhərlər. Dəniz kənarını daha çox sevirəm. Amma bu günləri məhz sizin bu verilişə görə başqa bir şey fikirləşdim ki, maraqlısın. Hər zaman mən istədiyim bir şeyi. Amma cərrahi əməliyyatı demişkən, Aynur xanım, bir çoxları illər sonra Aynur Dadaşova bir təki burun əməliyyatı keçirdi. Amma... Burunla bir göz əməliyyatı elədim. O qədər də abartılı bir şey eləmədim. Bir dənə burunla göz üstü əməliyyat olundu. Yəni bu iki şeydə nə qədər üzümdə dəyişikliklər oldu. Amma bəzilərdə yazılır ki, biz əvvəlki Aynur Dadaşovanı istəyirik. Amma mən o qədər də dəyişik, mən o sözlə razılaşmıram. Cüzi bir şey oldu. O da bu qədər mən bilməzdim dəyişdirəcəyim məni. Yəni o qədər də dəyişməmişim. Mənim üz cizgilərim yerindədir. Yəni pis də baxmıram. Elə məsəl üçün əməliyyatlar var ki, bu qaşı burada. Hələ mən elə əməliyyatlar etdirməmişəm də. Yəni o deyil. Niyə deyirlər belə? Bəs gələcəkdə nəsə əməliyyat eləmə fikriniz var? Gələcəkdə, hə, əlbəttə. Mən qabaq deyirdim, yox, yox. Amma hər şey olur. Çünki həkimim dedi ki, Aynur, bir 4-5 ildən sonra üz cizgilərin hələ gözəldir, qəşəndir, yəni tələsmə. Ola bilsin ki, efirdə olan insanlar bu da. Nə əməliyyat eləyəcək, eləyətdirəcək? Bu bədən şəkilləndirmə olmayacaq, amma bir-birinə bənzəyir. Onunla heç sevmədiyim bir şeydir. Çünki idmanla mən sevirəm bir daha hər şey. İndi hara gedirik, tamaşaçılarımıza deyim? İndi tamaşaçılarımıza deyim ki, mən bu günləri başqa bir şey fikirləşmişəm. Hər zaman istəmişəm ki, verilişlər mənim məhz belə çəksin. Mən sənin özvə də sürpriz edirəm və gedən-girəyində maraqlı günümüz olacaq bu gün.